haqqında, yəni anemiyalar dedikdə artıq hər kəs biləcək ki, qan azlıqlarından söhbət gedir. Anemiyaların klassifikasiyası çox böyükdür. Yəni mən onları heç birini bölməyəcəm. Geniş şəkildəki hansı növlərə bölünür. Amma ən çox əhalini narahat edəcək, ən geniş yayılmış və əksəriyyətimizin biləcəkləri haqqında qeyd edəcəm. Bugünkü gündə ən çox yayılmış qan azlıqlarından, anemiyalardan dəmir defisitli anemiyanı misal göstərmək olar. Dəmir defisitli anemiya nədir? Yəni dəmir defisitli anemiyanı kim özündə müşahidə edə bilər? Dəmir defisitli anemiya adətən birdən-birə çıxmır. Orqanizm gərək xəstələnsin və yaxud da müəyyən hansısa xroniki xəstəliyə tutulsun və bundan sonra sorulma prosesinin ləngiməsi, orqanizmdə dəmirin ötürülmə prinsipində problemin olması və yaxud da ki, eritropoyezin problemi olması nəticəsində dəmir defisitli anemiya yarana bilər. Bizim dəmir, yəni orqanizmdə sorulmalıdır. Amma bəzən sorula bilmir. İnsanda dəmir var, amma sorula bilmir. O toplanıb da qala bilir. Hətta biz öncəki verilişlərdə bir dəfə qeyd eləmişdik ki, bəzən qaraciyərdə toplanıb qalan dəmirə, məsələn, hemoxromatoz xəstəliyi deyilir də, amma normalda o qanın dövranına keçməli və bu prosesin qarşısını almalıdır. Adətən, məsələn, dəmir preparatı qəbul edənlər özləri bilirlər ki, böyük barəqidə nəcisdə rəng qaralır. Çünki onun özünün biokimyəvi olaraq, funksiyonel olaraq dəyişiyindən asılı olaraq belə bir proses yaranır. Sadəcə dəmirin artıqlığı və azlığı normal hal sayılmır. Söz düşmüşkən sözünüzü gətirəm, Elnur doktor. Elə yadınıza saxlayın, gözümə sataşdı 69-74-də belə bir SMS gəlib ki, salam Çarə, verilişi, sizi salamlayıram. Qoluma ferium iynəsi, yəni dəmir vurulub, qara göy ləkəsi 2 ildir qolumdan getmir, nə etməliyəm, sağ olun. Yadınıza saxlayın, bu sualda cavabı elə onu elə hal-hazırda cavab verəcəm. Çünki mən elə danışa-danışa da qeyd elədim ki, nəticə də qara rəngini verə bilir. Çünki bizim tam olaraq biokimyəvi funksiyon mexanizmini demirəm, sadəcə olaraq dəridə verə bilər o problemi. Məsələn, dəmir iynələri vurulanda hətta abses belə verə bilir. Çünki ondan sonra adətən bugünkü müasir tibbdə o qədər də istifadə olunmur. Çox ağır hallarda istifadə olunur və yaxud da digər formalarından istifadə olunur. Ən çox da ekvivalentli növündən geniş istifadə olunur. Əgər elə bir problemi olubsa, bir müddət həmin nahiyələrə yenə iynə vurulmayacaq. Sadəcə olaraq həmin nahiyəyə badam yağından istifadə etsin. Sonra yaxşı olar ki, həmin yerlərə duzlu sudan istifadə etsin. Sorulma prosesi, amma biraz uzun çəkəcək. Sürətlənsin. Amma biz bugünkü gündə dəmiri təbii yolla necə əldə edə bilərik? Biz qanımızı təbii yolla necə artıra bilərik? Bu cəmaət üçün daha çox əhəmiyyət daşıyır. Amma təkcə dəmirin az olması o demək deyil ki, bir dənə anemiya odur. B12 defisitli var. Fol turşusu defisitli var. Bəzən B qrup vitaminləri çatışmazlıqda belə, məsələn, insan xəstə gəlir, çox əsəbidir, yorğundur, yuxusuzluqdan əziyyət çəkir. Mən deyir, səhərlər duranda halsız dururam. Həzm narahatçılıqları var, baş gicəllənməm var, sanki gözüm qaralır. Bütün bu simptomların əlamətini verəcək elə anemiyaların özləridir. Və yaxud da uzun müddət, məsələn, xroniki bir xəstə keçirdib, hələ o xronik xəstəliyin dövründə, adətən də 5-ci, 7-ci günlərində özündə bir nisbi halsızlıq hiss edir. Bu nisbi halsızlığı gətirib səbəb nədir? Anemiya halının olmasıdır. Ona görə də adicə yatan xəstələr və yaxud da ki, xronik xəstəlik olan insanlar özlərinin qanını artırsalar yaxşılar. Çünki o qandır ki, orqanizmi idarə edən və belə deyək, orqanizmin qidasıdır. Və çuğundur içə bilərlərmi insanlarımız? Dərhal çuğundur yadıma düşdü ki, mən elə görmüşəm uşaqlıqdan ki, qan azlığı olan insanlar çuğundur və amma çuğundurun dadı o qədər belə qəribədir ki, onu içmək qeyri-mümkündür. Balın tərkibində hazırlayırlar. Çünki mən aldadırdım əvvəllər ki, göyə içirəm, amma içmirdim. Təbii ki, içmirdim, içə bilmirdim çünki. Şirələrlə terapiya istənilən xəstəliklərdə önəm daşıyır. İstər müasir tibb, istər ənənəvi tibb bunu qarşılayır. Və əksəriyyətini, məsələn, qan analizi verəndə hər kəsə deyir ki, mal qaraciyəri ye və çuğundur istifadə et. Bu çox gözəl bir haldır və 70-80% hallarda nəticəsini tapacaqlar. Kimlər nəticəsini tapmır? Amma onun doğrudan mı çuğundura ehtiyacı yoxdurlar? Tapmırlar. O da nəyə görədir? Çünki bizim qan analizinə baxanda, qan ümumi analizində belə bir şeylər var. Eritrositlərin ümumi həcmi var. Ona uyğun biz qoyuruq da hiperxromdur yoxsa hipoxromdur. Rəng göstəricisini artırmağa ehtiyac var yoxsa yox. Adicə məsələn kompotlar, şirələr, it burnu, zirinc bu tipli məhsullardan geniş istifadə olunur. Yəni qanı özümüz bərpa edə bilərik. Yetər ki, onun daxildə bir digər problemi olmasın ki, biz onu qəbul elədikcə o dövrana daxil olsun və qan azlığından azad olunsun. Elnur doktor, bir sualım da var sizə. Qan azlığından əziyyət çəkən insanlar, yəni anemiya xəstəliyindən əziyyət çəkən insanlar dilində, əgər uşaqlıqdan bu xəstəlikdən əziyyət çəkirsə və valideynləri bilmirsə, bunu hiss eləmirsə, müalicə almırsa, dilində parçalanma ola bilərmi? Ola bilər. Onlarda yanaşı nə yaranır? Məsələn, mədəsində şikayət olan insanların əksəriyyətində anemik hal var. Bu bir. Çünki bizim adicə B12 vitamininin sorulmasında
mədəmizin parietal hüceyrələri və acı bağırsağımız rol oynayır. Əgər bunlarda bir problem olarsa, məsələn, tez-tez böyük bayıra gedən insanlar, ishalla müşahidə olunan insanlarda anemik hal olur. Onların üzlərinə baxsaz, solğunluq yanaqdan dodağa qədər gəlib çıxır. Bunun əlaməti nədir? Bunun qanın az olmasıdır. Çünki o sorula bilmir. Sorulan hissədə problem varsa, nə qədər də qan versən, nə qədər də bu B12-ni versən, o qədər də ona kömək etməyəcək. Bəli, coğrafi dil dediyiniz xəstəlik mədə ilə və qan azlığının əlaqəsi bir bilavasitə vardır. Elnur doktorun nömrəsini xatırlatmaq istəyirəm ki, siz də zəng vurasınız və suallarınızı ünvanlayasınız Elnur doktorun qəbul nömrəsinə 055 304 26 79.